إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم انفعنا بما علمتنا وعلمنا ما ينفعنا وزدنا علما. Allah'tan istəyirəm ki, Allah təala bizim bu məclisi xeyirli, bərəkətli eləsin. Və bizim dində sabit qalmağımıza bir səbəb etsin. Çünki elm məclisləri, zikr məclislərinin insanın dində sabit qalmasına səbəbi, təsiri vardır. Xüsusən də o məclislər ki, Allah zikr olunur. Və insana Allahdan böyük bir nemətdir ki, insan başqalarını Allaha yönəldir. Allahdan danışır və yaxud da Allahdan danışılan məclislərə yönəldir. Və bu özü-özlüyündə Allahdan bir nemətdir. Allah Təalanın insana verdiyi ən böyük nemətlərdən ki, insan Allahı insanlara sevdirir. İnsanlar Allahdan danışır. Yəni başqa şeylər yox, Allahdan danışır. Və yaxud da səbəb olur. Çünki alimlər deyir ki, yəni sən əməllərlə yanaşı, etdiyin əməllərlə yanaşı dünyada bir iz qoysan sənin üçün xeyirdir. Sən öləndən sonra sənə yazılır. Çünki Allah təala buyurur ki, İnna nahnu nuhyil mevta və naktubu ma qaddamu və əsərahum. Həqiqətən biz ölüləri diriləsiyik. Və biz onların etdiyi əməlləri və izlərini yazırıq. Əməllər aydındır, izlər də ki, insanın öləndən sonra qoyduğu izlərdir. Faydalı hər hansı bir şeydir ki, insanlar ondan faydalanırlar. Öləndən sonra insan nəsə qoyub, çünki ömür çox qısadır. Ömür qısadır, 60 il, 70 il və yaxud da lap 80-90 il olsa da, ölümdən hər şey kəsilir. Öldünsə, əməllər kəsilir, heç nə yazılmır. Ancaq elə şeylər var ki, gedir, insana yazılır öləndən sonra da. Və çalışmaq lazımdır ki, elə şey eləsən ki, o şey sənə yazılsın. Öləndən sonra da xeyir əməl, söhbət xeyir əməldən gedir. Və biz götürdük İbn-i Qeyyim rəhməhullah insanın xoşbəxtliyinin əlamətlərindən üçünü zikr elədi. Və sonra davam edərək deyir ki, xoşbəxtliyin yolu nədir? Və deyik, bilən insanlar yekdil rəydədirlər ki, insanın müvəffəqiyyəti Allah təala səni öz nəfsinə buraxmamağındadır. Ümumiyyətlə, müvəffəqiyyət insanın müvəffəq insan olmağı Allahdan bir nemətdir. Yəni, insan müvəffəq insandır. Xeyirlərə yönəlir, şərlərdən uzaqlaşır. Bu, Allahdan müvəffəqiyyətdir. İstər görsənən xeyirlər olsun və yaxud da görsənməyən. Və həmçinin şərlər də, görünən və görünməyən şərlər. Və müvəffəqiyyət odur ki, insan, Allah təala onu öz nəfsinə buraxmır. Və xuzlən də odur ki, xuzlən nədir? İnsanın yardımsız buraxılması. Allah təala insanı öz nəfsinə buraxır. Öz aciz nəfsi ilə təkbətək qalır. Nə vaxt belə olursa, insan həlak olur. Və Allah kimə xeyir istəyərsə, ona zəlillik qapısı açar. Allah qarşısında sığınmaq qapısı. Davamiyyətli Allaha sığınmaq, Allaha möhtaclıq və Allah təala ona öz ayıblarını, öz nəfsinin günahlarını görmək qapısını açar. Özünün cahilliyini, özünün zülmünü görər insan, Allah təala xeyir istəyərsə və özünün düşmənliyini insan başa düşər. Və ondan sonra ikincisi də Allah təala ona Allahın rəhmət, fəzilət, ehsanını görmə qapısını açar Allah təala ona. İnsan həm öz eyblərini görər, öz günahlarını və həmçinin Allahın ona olan rəhmətini, lütf, fəzilət, nimətini görər. Və insan bu iki şey arasında olarsa, Allahın nimətlərini görmək və özünün də günahlarını. Çünki günahlar çoxdur. İnsan evindən çıxandan günahlarla rastlaşır. Hətta evinin içində oturan halda belə. Otağında tək, qaranlıq otaqda heç kəs görmədiyi yerdə olsa belə, görürsən,
Əgər Allah insanı öz nəfsinə bıraxdısa haramlara düşür və yaxud da vacibləri tərk edir. Və insanın haramla təkbətək qalmağı, günahla təkbətək qalmağı da insanı aldatmasın ki, yəni Allah təala onu rüsva eləməyəcək deyə. Rafiki və Yusuf aleyhisselamın qissəsində qadın Allah təala Quranda deyir ki, وَغَلَّقَتِ الْأَبْوَابَ وَقَالَتْ هَيْتَ لَكَ Qadın qapıları möhkəm bağlayır və deyir ki, gəl. Yəni, Yusuf aleyhisselamı zinaya çağırır. Qapıları möhkəm bağlayandan sonra. Və qissə məlumdur, amma axırdan nə olur? Allah təala xəbər verir ki, وَقَالَ نِسْوَةٌ فِي الْمَد۪ينَةِ Şəhərin qadınları danışırlar. Qapıları möhkəm bağlayır. Elə bilir ki, heç kəs görmür. Heç kəs bilməyəcək. Tək qalır haramla. Amma nəticə nə olur? Şəhərin qadınları danışırlar ki, o zədəgan qadın, vəzirin yoldaşı köləsini toğlamaq istəyir. Ona gözü düşüb. Onun sevgisi qəlbinin dərinliyinə işləyib. Ona görə insan heç vaxt o günahla, haramla təkbətək qaldığını zənn edərək elə fikirləşməsin ki, heç kəs bilməyəcək. Çünki Allahla insanı örtəndir, Allahla əssitdirdir. Lakin insan davamiyyətli haramlarda, günahlarda olarsa, Allah təala insanı göstərən açır. Və sonra deyir ki, yəni arif insan, bilən insan bu iki qanadla Allaha tərəf seyredir. Allahın nemətlərini, lütfünü, fəzilətini görmək və öz günahlarını, öz eyblərini birisi olmasa gedə bilməyəcək. Yəni bu yolu davam edə bilməyəcək insan. Və buna da dəlil olaraq Peyğəmbər sallallahu əleyhi və səlləm Bureydə radiyallahu anhudan gələn hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Seyyidul İstiğfar, istiğfarın ağası. Qulun deməsidir ki, Allahümmə əntə Rabbi, Allahım sən mənim Rəbbimsən. La ilahə illə əntə, səndən başqa ibadətə haqq məbud yoxdur. Xaləqtəni, məni sən yarattın. Və ənə abduk və mən sənin qulunam. Və ənə alə əhdikə və vaadikə məstətətu və mən də bacardığım qədər sənə verdiyim vəd və əhd üzərindəyəm. Çünki müsəlman Allaha vəd verir, əhd verir, yəni la ilahə illə Allah deyən. Muhammed Rasulullah deyən müsəlman Allaha vəd verir. La ilahə illallah deməsi ilə ki, ya Rəbbim, səndən başqa heç bir ilaha ibadət eləməyəcəm. Səndən başqa bir şeyi özümə ilah götürməyəcəm. Vəd verir, sonra nə olur? Həyatda görsən, insan bu vədinə çox xilaf olur, çox xilaf çıxır. Ya birbaşa ibadətlə və yaxud da başqa cür. Və həmçin, Muhammed Rasulullah deyən insan söz verir ki, ya Rəbbim, sənin göndərdiyin elçi nə əmr edir, son eləyəcəm. Nəyi qadağan edir, ondan çəkinəcəm. Çünki Allah təala Peyğəmbər sallallahu aleyhi ve sellem'i göndərməyib ki, elə-belə sadəcə bilmək üçün ki, o Allahın elçisidir. Bilməklə yanaşı, tabiçilik, itaət vacibdir. Yəni, kim Peyğəmbər sallallahu aleyhi ve sellem'dən bərabər cənnətdə olmaq istəyirsə, tabi olmalıdır. İstər xoşuna gələn şey olsun, istər xoşuna gəlmədi şey. Və sonra hədisdə Peyğəmbər s.ə.v. davam edək, deyir ki, Əudu bikə min şərrin mən sənə əudu, etdiyimin şərrindən sənə sığınıram. Əbu ləkə bi ni'mətikə aliyyə, sənin mənim üzərində olan neymətini etiraf edirəm. Və əbu bi zəmbi və günahımı da etiraf edirəm. Fəğfirli, məni bağışla. Bu etiraflardan sonra, Allaha tərif, etiraflardan sonra, deyir ki, məni bağışla, innəhu lə yəqfiru zunubə illə əntə. Günahları səndən başqa bağışlayan yoxdur. Nə ikisini cəm edir. Sənin mənim üzərimdə olan neymətini etiraf edirəm və günahımı etiraf edirəm. Neymətlər də çoxdur. Nə qədər saysan da görsənən görsənməyən. Və bunu insanın müşahidə etməsi, bunu bilməsi, Allahın neyməti və öz günahları. Nimətləri bilərsə insan, müşahidə edərsə, düşünərsə Allahın nimətlərini, Allaha sevgi yaranır və Allaha həmd edir insan, Allaha tərifləyir və Allaha şükr edir, o nimətləri verən Allaha şükr edir.
Allah'ın ehsanına şükreder insan. Ve öz nefsinin eyiplerini görende bu düşünmek, eyipleri eşelemek özünün, başkasının yok özünün insana zelilliği vacib edir. Allah karşısına sınmağı. Ve daim tövbeni vacib edir. Ve özünün her hansı bir derece, seviyeye çattığını görmür. Daim insan öz eyiplerini fikirleştikçe, öz günahlarını fikirleştikçe, dünenini fikirleştikçe nereye etmişem, Allah'ın hakkını layıkınca yerine yetirmişem mi? Görür ki nagislikler çoktur. Ve onda insan Allah karşısına sınır. Daim tövbeli olur. Ve özünü müflis halde görür. Görür ki öz günahlarına qalası olsa müflisdir. Ve insanı da Allah'a yakınlaştıran en yakın kapı müflislik kapısı. Yani insanın hiç ne yoktur. Yani ümit edesi bir şey yok sanki. Özünün bir meqamı, bir halı yoktur. Derecesi yoktur. Ve yapışası bir sebebi de yoktur. Her hansı bir sebepten tutası bir ümidi de yoktur ki buna minnetçi olsun. Çünkü insan ne emel etse de gerek minnetçi olmasın. Allah'la Kur'an'da buyuruyor ki Peygamber sallallahu aleyhi ve selleme وَلَا تَمْنُنْ تَسْتَكْفِرْ Emellerini çok hesap ederek minnet koyma, minnetçi olma. Fikirleşme, falan şey eləyirəm, falan şey eləyirəm. Senin elədiyin emeller deyin Allah'tandır. Fikir verir, hətta alimler necə incəliklərə fikir verirlər. İmam Qurtubi rahimehullah tefsirde deyir ki, deyir, alimlerden birisi deyir ki, mən əvvəl elə zənn edirdim ki, qul Allah'ı sevir, Allah da onu sevir. Qul Allah'a tövbe edir, Allah da onun tövbəsini qəbul edir. Qul Allah'dan razıdır, Allah da ondan razıdır. Ta ki, Quranı oxuyandan sonra mənim səhvim deyir, mənə bəyan oldu, aydın oldu. Çünki Allah da Quranda deyir ki, فَسَوْفَ يَأْتِ اللّٰهُ بِقَوْمٍ يُحِبُّهُمْ وَيُحِبُّونَهُ Allah sonra öyle bir cemaat getirir ki, Allah onları sever, onlar da Allah'ı severler. Ve başka ayda deyir ki, رَضِيَ اللّٰهُ عَنْهُمْ وَرَضُوا عَنْهُ Allah onlardan razı oldu, onlar Allah'tan razı oldular. Başka ayda deyir ki, ثُمَّ تَابَ اللّٰهُ عَلَيْهِمْ لِيَتُوبُ Sonra Allah onları tövbeye müvaffak etti ki tövbe etsinler. Ve her birisinde insana Allah'ın lütfu, rahmeti insanın öz emelini qabaqlayır. Allah ondan razı oldu, o Allah'dan. Allah tövbe müvaffak etti, tövbe elədi. Yani insanın bu şeylere fikirləşməsi insana neyi vacib edir? Allah'a həmdi, Allah'a şükrü. Ve özünün de öz nəfsinin günahlarını görməsi de Allah karşısına sınmağı. Ve insan da bunu fikirləşərse ki tam şekilde Allah'a mühtacdır. Ondan sonra Allah'a tərəf seyri, Allah'a tərəf yol getməsi qəlbi sınmış Allah'a mühtac bir qul kimi seyredər. O sınıqlıq qəlbinin dərinliklərinə girər. Və hər tərəfdən onu bürüyər. Ve ondan sonra özünün zaruri şekilde Rabbine mühtaclığını başa düşer. Nece kamil şekilde Allah'a mühtacdır. Allah'a ihtiyacı vardır. Her bir zerresinde hem zahiri hem batini. Ve kamil şekilde Allah'a mühtac olduğunu bilir. Ve başa düşer ki bir göz kırpımı olsa bile eğer Allah Teala beni yardımsız qoysa, həlak olaram. Ondan sonra elə xüsrana uğrayaram ki, düzələ bilmərəm. Yalnız Allah Teala öz rəhməti lütfi ilə insanı özünə tərəf yönətsə, yoxsa ki, insan özü özlünə qalası olsa, həlak olar. Və insanın Allaha tərəf çatdıran ən gözəl, ən yaxın yol Allaha qulluq yoludur. Ve iddiadan da daha kalın perde yoktur. Yani insanın iddia eləməsi. Mən belə, mən elə. Yani mesele iddia ilə deyil, mesele əməl iləndir.
Şeyh Seyyid Rahman deyir ki, yani ahiret diyarı maddiyatla deyil. Dinar dirhemle deyil. Mal mülkle deyil. Ahiret diyarı emellerlendir. Ahiret diyarının maddesi emellerlendir. Ya yaxşı emeller ya da pis emeller. Yani insanın o dünyada ettiği emellere uygun ahiret diyarında karşılaşacak şey olacak. Ve sonra deyir ki, insanın qulluğu da iki esas üzerindedir. Kamil sevgi ve tam şekilde zəllilik. Kamil sevgi ne vaxt olur? Allah'ın nimetlerini fikirləşdikçe. Ne vaxt tam zəllilik olur? İnsan öz eyiblərini, naqisliklərini eşelədikçe, özünü hesaba çektikçe. Yine de Allah Teala'dır insanı müvaffaq eləyən. Ve bu iki esas da eğer insanda varsa, insan Allah'a taraf düzgün yol tutmuş olur. Ve düşmanı olan iblis de ancak ona gaflet vaxtı, şehvet vaxtı veya da gazab vaxtı müeyyen ele alsa da tam şekilde musallat olabilmir. Ve Allah'tan isterim ki Allah'la bizi eşitib yaxşısına tabi olanlardan etsin. Ve Allah'la bizi öz dininde sabit eləsin. Ve Peygamber sallallahu aleyhi ve sellemle birlikte cennette yoldaş etsin ve bizim dünyadan son sözümüzü La ilahe illallah kelimesi etsin. Subhanaka Allahumma ve hamdik. Eşhedü en la ilahe illa ent. Estağfurullah.